Давай, давай, ко-ко-ко-ко, кам, ту-ту-ту-ту, присон, присон, давай. Давай, присон, присон, йо-йо-йо, присон. Кемпер, арабик. Давайте. Дагаш, узмур, узмур, инглисте. Çalışmış gibi hissediyorum ya bu dege. Sana videoyu çekmemişten ben onu demek istedim ki videonun maraqlı ve eğlenceli PUBG Mobile videosu olması için. Videoda İngiliz, Azerbaycan, Rus, Ərəb, Mərəb bütün ne dil bilirsiniz hamısını birbirine karıştırmışam. Bir de ki bazı sözler var, mesela misal olarak göstereyim size. Nak sözünü knok kimi, yani yazıldığı kimi demişim. Yani heç bir şey ciddiye almayın, hatta bir şey de deyim sizlere. Mesela düşmən sözünü play kimi demişim. Yani heç bir şey ciddiye almayın. Ya bu açıklama ona göre eləyim ki, bazı bizi tanımayan insanlar gəlib yorumları yazmasın ki, mesela nak sözünü niye knok kimi deysen və s. kimi. Azdan çoxdan İngilizcədən başını çıxır da biraz da olsa, yəni knokun olmadığını, yəni nak olduğunu bunu bilirəm. Neyse, çox uzatmayayım, keçək video. Hello YouTube, kanalıma welcome. Today PUBG oynayırıq bugün və prison düşürük. Görək başımıza nə iş gəlir. Bu arada niyə siz demə danışsan? Bu dəqiqə 5 dəqiqə və vura uzun video izlədim və mən dedim İngilizcəyə başlayayım. Yəni o qədər gəlişdirmişəm gözümü, İngilizcə danışmaq istədim. Yəni kimisə nəsə sözü varsa indidən deyin biləsiniz, gedin vura uzun komentlərinə deyin. Yəni o mən öyrədim, mən özüm öyrənməmişəm qardaş. Tamam da o ye ye. Bu arada like is and sub bildirimi atın da. Daha çox belə bir yol atın. Dalil bir kill, one kill. Davay knock. Yes. Yo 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 no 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 no. Camper. Prison çatı camper. Daha çok böyle video açın, like and subs. Bir de bildirimle atın. No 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 no. Bot. Bot. Oy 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 oy. Ye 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 ye. Bir knock. Tamam lan. Adın tu knocktu bu şu. Ye bittiler hepsi bitti. Hepsi bitti. Davay lobby layla yalla yalla lobby. Medkit basıram. Bot go. Gelmeydi, go go gelmeydi. 3 orası bildirəm bende. Ye ye ye. Bu arada deyim biləsiniz Vural Üzünün ne donadı. Dersinden 5 almışam. Yani en yaxşı təbirlərinə biriyəm. Like. Yo. 5 almışam. Bəli. Mükemmelim. Karşımda adam. Lan başım, beynim dondu ama. Karşımda adam ne diyor? Two player. Camper. Dom Rus dedi. Dom Rus dedi. Home da. Adin bomb. Dom. Oh no. Yeah. Kulübe. Three vurmuşam. It is bomb already there. It is bomb already there. Bad. Adam camper. Bilmirəm adin olduğunu. Adin nədir? Allah mən nədən açım Rusiyada. Bilmirəm one ola bilər. Ona görə davranım. O da mənə babat vurdu, mən ona tu vurdum, tu. Tu. Yes, yes. Canım az. Can ne deməkdi, ala. Vural abi. Yaxşı öyrətməmsin, lütfen canı bilmirəm ne deməkdi. Can ne deməkdi. Mənə demişsən, arabikdi, nə camperdi, nəfsi yox. Adin player, can yoxdu. Bandaj da. Sarığı. Bandaj deyil. Onu da, bayağı da onu da deməmsən mənə. Ən yaxşı tələbələrindən biri yəmə, qardaş. No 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 no. İtiz struzu yok. Yo.
çok şey deyir. Oo, yo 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 no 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 no. It is arxaya qaçmaq. Arxaya qaçıram. Bandaj please, please bandaj. Bandaj please. Oh no, no, no. Bet, İngilizcə çırt çırt. Bu arada bu arada nə demədim mən? İngilizcədən başqa hər dildə danışmışam deyin biləsiz. Bot 1 kill. It is 7 kill. Yes. Oo. Kar götürüb gedirəm. Karı götürüb gedirəm. Götürüb gediyorum karı ben oraya. Adam camper. No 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 no. I don't kill. Yes man, botu vurum. It is home. No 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 no. Oh, all you know. Oha, oha. Spray good. Good yaxşı deməkdir. Spray bad. It is relax, relax. No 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 no. Camper. Oh yeah, nice spray, nice spray. Camper. No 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 no. Yo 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 yo. Yok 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 yok. No. Olamaz. Adam ölürdüm ha. It is good English language. It is nedir? Hem her şey özünde bilmem ama. Daha kaşı görsen. Daha yaxşı görsen. It is nedir? No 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 no. Two player. Two player. And bot. Two player and bot. Bot getdi. Adin Knok. Adin. It is camper. Oh no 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 no. Yeah. Two Knok, two Knok. Bitirirəm bunu. Yok cover'da diyor. Three player geldi. Bayağı yedi bayağı. Molotov ona atıram. Allah! What? What? Mən anlamadım heç nə. Mən anlamadım heç nə. Mən go. I go. Kusura bakma Vural abi. İngilizcə yadımdan çıxıb. Həqiqətən. Kusura bakma. Biraz seni mahcub edə bilərəm. Şu anda deyirlər ki ən yaxşı tələbən mənəmsə. Bəli. Elə belə deyil. Bu uşaq ya ən yaxşı tələbələrindən biridir. English davam. Go. Player axtarmağa. Yes, yes. Nice kill, nice kill. No. Oh no. Full bitti. Hələ də like and sub atmayan varsa like and sub atmanı unutmayın. Bildirinə də atın. Oh no. Karşıda play. And camper. It is nice spray. Nice nice. Good spray. Player düştü. Qabaqda adamlar, qabaqda playerlər. Kar qaçır. Kara minib qaçır. No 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 no. No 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 no. Mükemmel spray. One shot, one shot.
tuş al, tut. Mermi yok. Mermi no. It is bad. 17 mermi. It is bad. Ben topuk. Da motor. Bayak vurduğuma go. Bu arada yorumlara yazın. It is good English language. He? Ben de bilirim. Terflemeye bir ihtiyacı yoktu. Terflemeye bir şey ihtiyacı yoktu. Gerek yoktu. It is good language. Bilirim. English. Da. Benzer Rusça gibi. Go play. Özür dilerim, özür dilerim. Go play. McLaren götürüp go. Go. Toki kafa atıram. No, ye. To play. Toki. Al. School Toki, her yer. Oh no. Oha. Tür. What? Hadi mala başla. Davay. Go. Tur. To play. Car. Nice spray. One HS two body. Nice. 3-4 body ona vurdum. 2-4 body. Vurdum ona. 2-3 play. Yes. Adam M24'ü var. Oh no. Mermi. M24 Mosin. M24 falan. Bizon give. Adin one clock. Tu takım. Oha. No. Yes. Adin Knock. Nice loot. Loot. Yes. Nice loot. Nice. Kar 98. Nice. Nice. Oh no. Ama neyeceğin ama? Burada şu sözümün incisi diyemeyeceğim. Nizi ben vurmadım ama o. Da. 20 kill. Nice. Alan jetme. Alana go. Go alana. Go alana. Oha. Davay. Yalla lan. Bura kadar izlenen like and sub atmak hayattan tutmasın da bildirimleri de atmak. Oha. Buggy. No. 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 Al. Oha.
bilicim qutarıb. Bilicim yoxdur başqa. Yalla, Arabik, Arabik, məni yox, lobby, məni lobby, ay lobby. Tamam. Okey. Okey. Biz öldüyə qardaş, öldüyə qardaş. Kill. No. Ural abi, oynamaq oynayamam, sən oynayam bilirəm. İncisə daşıda oynayam bilirəm. Sabah gələcəm yanıma. İncisə daşı mən oynayam, oynayacaqsın sən qardaş. Fikrim qarışıb incisə daşmağa. Ayrı eləyəm bilirəm. Mən incisə həm də ki babcə oynamaq ikisi bir arada getmir qardaş. İndi videoda da baxacam mən bu arada. Bir qədər izləyənlər yəqin ki olmaz. Mən oradan da no, okay, no, yes, yes, yes. Başqa bir dərs izləməmişəm yəqin ki. Yəni özüm də videoya baxacam. Görüm nə sözlə işlətmişəm. Ya öldüm 12 kişiden, ya ölmeyeyim de aracıydım olsa. Valla hem ikisi takip hem yani bu eleme biraz bazarak terbiyeyim. Ama Vural abi, bana çelemeyim. Hem ikisi takip hem de ki oyunuma öğretmeyim. Kardeş, ikisi böyle danışabilirim, yani ciddi lan. Prosto öyle alınmır. Yani ümit varım videoyu beğenersiniz. Böyle konseptten daha çok gelmezsiniz siz sizde. Like'ınızı, abonelerinizi, eşsiyelim. Bu defa kardeş, Azerbaycan'da açtım. Sebep oldu çünkü kardeş. Özüm valla. No, okay, no, yes, başka işinizi işletmemişim. Yəqin ki, bakacağım özümde videoda. Yəqin ki, 22 dakika videonun 19 dakikasında no, yes demişim. Ama, hakikaten de böyle konseptten maraqlı olur. Ama, siz de like'ınızdan bir yerde bunu gösterebilirsiniz. Like'ınızı, abonelerinizi, eşsiyelim. Oyun düzdü, oyun qaldı bir qıra. Valla oyunla bir yerdə danışa bilmədim özünə bilirəm. Amma yerdə. Like, abunə olmağı unutmayın. Bildirimləri də açmağı unutmayın. Övrəm sizləri maçı öz yaxşı baxın. Hələlik.